Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Həyatımda ən yaxşı kiyələr çoxdur, amma bir əkaş kiyə də oldu. Bu isə istəməyərəkdən oldu. Səhnədəki Nazbəriyə məsləhətim, hamıya inanma. Çünki bunun ucbatından problem yaşayır. Elə insanlar var ki, onlara inanmaq olmaz. Bu mənim Nazbəriyə ən böyük tövsiyəmdir. Ətrafımda itibarlı, sadiq insanlar daha çoxdur. Amma tanımadığım insanlara inandığım və onları tez qəbul etdiyim üçün problem yaşayıram və sonradan özümü pis hiss edirəm. Axşam Az xəbər verir ki, bu sözləri xalq artisti Nazbəri Dostəliyeva Əqonaqcanlı verilişində deyib. Müğənni aparıcı Aytəkin Mərdanovanın əşöhrətini sizdən nəyə aldı ə sualına belə cavab verib, ala gözlü balamı alıb, apardı özü ilə. Övladımı apardı, içimdəki sevinci Gülər Nazbərini də aldı apardı. İçimdə yaşadığım böyük bir kədər. Övladım onu aldı məndən apardı.